görünür yok, süperdi. Görünür ne de Adel, yok, görünür ne de. Mənim əzizlərim, dəyərlilərim, gözəl Göyçək xanımlarım və əziz bəylərimiz. Bu günləri, bəylərimiz deyirəm ona görə ki, hərdən bəylərimiz də baxır. Qurman bəylərimiz çoxdur. Bu günləri əslində Adil bəyəx dedi, ciyər axşamı. Bu günləri mən istəyirəm ciyərdən çox maraqlı iki yemək hazırlayaq. Biri, belə deyəcəm, həm toyuq ciyəri ola bilər, hinduşka ciyəri ola bilər, içalatı ola bilər. Mən bu günləri həm hinduşka içalatı eləyəcəm, bir də quzu içalatından maraqlı bir közdə ciyərdən, yəni iç quzunun içalatından maraqlı bir kebab hazırlayacaq. Əslində, buna cürbəcür deyirlər. Amma mən bura çox qatqılar elədiyimə görə bu ən əsas da mənə məxsus olacaqdır. Çünki mən bilirəm ki, bunlara məndən başqa o qatqıları eləmirlər. Mən bir iki dəfə hazırlamışam və çox bəyənmişəm. Mənim əzizlərim, artıq bizim ciyərlər hazırdır. Yuyulub və mən bu ciyərləri indi hazırlama qaydasını sizə deyəcəm. Ayıracağım, ciyərimizi ayırıram. Burada ürəyimiz var. Əslində, bunları hazırlayıb verməliydilər mənə, sağ olsunlar. Mən özüm hazırlayaram, problem yoxdur. Çox maraqlıdır. Mən bu əslində ciyəri alıb gətirəndə mənə elə bir dedilər ki, ay, nə gözəl quzu ciyəri almışsan. Dedim, quzu ciyəri deyil, bu hinduşka ciyəridir. Çox gözəldir, maraqlıdır. Əslində, deməyə də bilərdim, amma deyəcəm, Portbakuda satılır bu. Çox maraqlıdır. Bəlkə bazarlarda da satılır, bilmirəm. Mən ora gedəndə görürsünüz, bax, bu quzunundur, bu da hinduşkanındır. Çox az fərqlənir. Çox az fərqlənir və çox maraqlıdır. Və ağ ciyəri başlayacağım ayırmağa. Ağ ciyər bilirsiniz ki, biraz damarlı olur. Damarlı yox, burada bu nə deyirlər Adil ona? Ximirçək deyirlər, nə deyirlər? Hə, elə bir şeylər olur. Mən onları tam ayırıram. Ki onlar çeynənməsi rahat olsun. Tam ayırıram. İndi ayırandan sonra sizə göstərəcəm mənim əzizlərim. Bu lazımsızdır. İçində damarları var. Damarları tam olaraq çıxardacağım. Tam olaraq çıxardacağım mənim əzizlərim. Çünki bu bizə lazımsız olacaq. Ağızda bu hiss olunmasın. Görürsünüz. Çünki bizim bu dediyimiz ciyər kebabı onsuz da döyüləcək. Bunlar bizə xırda-xırda lazımdır. Hə, mənim əzizlərim, bugünkü çəklikdə əslində hər zaman eşitdiyiniz və görmədiyiniz Timon burdadır. Bu günləri bizim uşaqlar çox yorulub, əslində çəkilişlər olub, reklam çəkilişləri çox olub və 124-də də çəkiliş olub və bir əməkdaşımızın atası rəhmətə gedib, Allah rəhmət eləsin. Ona görə o icazəli oldu, ona görə Tima. Bizim uşaqların hamısının nə qabiliyyətləri var da. Kamera deyirsən, kamera çəkirlər. Montaj deyirsən, montaj eləyirlər. Hə, Adil? Maşallah, hindişkiyə bax. Bəh, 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 bəh. Çinarə qızım da bugün buradadır. Hamı buradadır bugün. Mətiş ürəyim istəyirdi. Sağ olsun, gətirdi. Özü gecə gətirdi, hal edəcək. Hə? Gecə çəkili söhbəti gətirdi, hal edəcək. Hə, çəkiliş bu günləri çox maraqlı oldu məməzlər. Məslində axşam Adilə zəng vurdum. Adil, sabah çox maraqlı yemək hazırlayacağım. Mən istəyirəm izləyicilər onu görsün. Adil deyir, ay, Ruhi xanım, qoy görüm kim var şirkətdə. Heç kim yoxdur, hamı çəkilişdədir. Dedim, bax da Adil. Sonra mənə demək ki, çəkiliş. Hə, Adil bir də gördüm. Heç üstündən 5 dəqiqə keçmədi, zəng vurdu. Ruham, timayla gəlirəm. Dedim, hə, başqa məsələ. Maşallah, kamera var, hər şey var. Və görürsünüz, mən bu cığalasını soyuram. Düzü, quzumuz çox kövrəkdir. Belə, bəlkə də çox cavan olubdur. Cavan, özdə. Gənc. Hə, Adil. Görürsünüz, necə? Çox sevirəm yemək hazırlamağı, bunu hər kəs artıq bilir və çox da istəyirəm ki,
Mən bildiklerimi bizim izleyicilerimiz de bilsin. Çünkü herkes farklı hazırlayır. Bunu mən çok görmüşüm. Həm restoranlarda, həm... Hətta buna xan kebabı da deyirlər. Hə? Adil, nəsə belə bir şey deyirlər. Bəli. Ama mən bunu çok farklı hazırlayıram. Ve ona göre de istedim ki, bugünleri bizim izleyicilerimiz çok maraqlı alınır. İçine o qatqıları ki eləyirəm. Bax, bax, bax. Bir dad verir. Bəh, bəh. Gəl görə sana. Gəl görə sana. Dəhşət. Bir dad verir özüm ölüm Adil. Bir dad verir. Əslində vaxtımız olsa sizin için bir geyimdə bir neçə yemək hazırlayacağım məməzlərim. Onda da dedim ki biz moda göstərmirik. Və yemək əgər hazırlayırıqsa da bir geyimdə bir neçə yemək hazırlaya bilərik. Təki vaxtımız çatsın. Çox maraqlı bir salat hazırlayıram. Çox maraqlı. Heç bir yerdə mən bilirəm ki bəli onu hazırlamırlar. Çünki özümdən icad elədim. Düşündüm ki, kartovu nə əvəz edə bilər, nə maraqlı olar. Və çox maraqlı da elədim. Çox maraqlı da alındı əslində. İndi mən onu hazırlayacağım bu günləri. Məncə hazırlayacağım. Görürsünüz, əsas odur ki, bunları çox təmiz, çox təmiz mənim əzizlərim. Ayıraq bu damar hissələri qalmasın. Damar hissələri qalmasın. Mən hərdən deyilir, sən çox titizsən yemək barəsində. Deyirəm, bəs bu yeməkdir də, bu bizim canımızdır da, qidalanırıq bundan. Necə? Qanımız, ətimiz, budumuz, hamısı bundan əmələ gəlir. Ona görə yeməyə çox fikir verməliyik. Az yeməliyik, amma yaxşı bir şeylər yemək lazımdır mənim əzizlərim. Bədənə faydalı olmalıdır. Ciyər ümumiyyətlə çox faydalıdır, çox baha deyilir. Baxın, ət almaq çox baha ola bilər, amma ciyər çox ucuzdudur. Elə də baha deyilim. Ciyərdən çox maraqlı yeməklər hazırlanır. İstər piraşqi hazırlayın bundan, istər belə kebab hazırlayın, istər heç nə. Bunu belə kəsdiniz, duzdadınız, siyotdadınız, qoydunuz közün üstünə, gözəl kebab alındı. Bunun faydası çoxdur. Qana xeyirdir. Qan azlığı olan insanlar ümumiyyətlə ciyər çox tüketməlidirlər, çox yeməlidirlər. Əslində maraqlı bir çəkiliş istəyirəm, amma düşünürəm, hələ ki düşünürəm, hələ ki. Ürəyimi hazırlayım. Bax, mən bunu belə xırda-xırda xırdalayacağım. Əslində bu... Kiçik baltayla hazırlanmalıydı. Çox təəssüflər olsun ki, mənim bütün baltalarımı şəhərə aparıblar. Tapa bilmirəm burada. Yekə balta var ya, gerek Afiqə deyən Mafiq. Bunu şaqqalasın. Mən sizə göstərim. Mütləq və mütləq bu döyülməlidir, çəkilməməlidir. Taxtamız var burada, var. Çünki ət... Hazır olduqca böyük tikələr. Biz ümumiyyətlə evdə çox şey hazırlayırıq mənim əzizlərim. Mən çox restoran sevən deyiləm. Tək tük hallarda uşaqların xətrinə, dostlardan olanda bəzən gedirik. Ona görə yuldu. Bu il heç qış görmədi ya. Bu il heç qış görmədi. Hələ. Qış bitir də demək olar ki. Mart füsü. Hə? Bitti. Mart. Mart çıxdı, dərd çıxdı deyirlər. Hə? Allah heç kəsə dərd qismət etməsin. Amma Martda da çox xəstəliklər oyanır. Hansı ki, xroniki xəstəliyi olan insanların xəstəliyi baş qaldırır. Allergiyalar bəli, elə xroniki xəstəliklərə aid olan bir şeydir bu allergiyalarda. Bizdə uşaqlarda, məndə hamımızda allergiya var. Martdan başlayır aprel, may. 3 ay bizim üçün çox çətin olur. Qaraciyər hazırlamaq asan da olacaq. Amma tək bir dənə bizim üçün ağciyər biraz.
Kızım Afiq dayın gör ardadır. Bunu verəcəm Afiq bunu. O yekə baltanın altına salsın. Maga demiş, gigantski balta. Afiq baltan çapacaq hardadır? Gət elə özüm də eləyə bilərəm burada. Böyük baltanı ver görsünlər ki məni hər iş görə bilirəm. Vay vay vay. Ha, elə onu təmizdə verə burada da eləyərəm onu. Afiqin baltasıdır o. Verir, onu burada da eləyə bilərəm. İtidir Afiq qardaş. Qara ciyərləri ayırım buradan. Çox. Oh mənim əzizlərim, bu mənim Afiq qardaşımın baltasıdır. İndi bu günləri verdi mənə. Səs olmalıdır, təqqıltılar olmalıdır Adil. Şş, yananda olmalıdır səslər. Əsas ağciyərdir, məməzdir. Biraz çətin döyülən. Əslində efir denirəm, yoxsa bunu belə-belə döymək olar. Ha, belə. Gördünüz, belə daha rahat alınır. Maşallah, 20 kilodur ha, 20 kilo. Almaz daşıdır. Ha, sən elə belə şeydən işləməzsən, Afiq qardaş, almaz daşı. Axşam bir dördünü uğradılar bunu, almaz daşını. Gördünüz mənim əzizlərim, nə qəşəng olur belə. Artıq ağciyərimiz hazırdır mənim əzizlərim. Gördünüz necə döydüm, ak elədim onu. Ağciyərimiz hazırdır. O hamısı bir-birinə qarışacaq. Sadəcə olaraq balaca təmizliyə aparım. İndi ciyərimizi, qara ciyərimizi. Hə, məməzlər, mən özüm bunları sizin gözünüzün qabağında elədim. Uzun zamanlardır hər şeyi hazır eləyirəm. Amma bu dəfə düşündüm ki, sizlərlə bərabər bir yerdə eləyək. Və görəsiniz ki, bu proses necə olur. Mən inanıram, çoxlarınız bilirsiniz bunu. Sadəcə olaraq, mən biraz da fərqli eləyirəm. İçinə biraz qatqılar qatıram. Çox dadlı olur. Onu heç düşünə bilməzsiniz ki, yəni onlar ora qatılsa, bu cür dadlı olar, təmli olar. Nə bilim, bəlkə də qatanlar var, amma mən görməmişəm. Çox da xırmacılıq eləmək lazım deyil mi? Biraz belə oldu, bəsdir. Ürək, ürək. Hərdən elə bil, Maqa ilə Həsənlə oynaya-oynaya montaj eləyirsən. Hə, Adil? Bak, yurt deyir, olur. Maqa ilə Həsən? Evə çatan kimi Adilin evliliyi heç. Jali bir günləri da bilmirəm nə eləyəcəkdi. Gözləyirlər ki, bilirlər özdə Adil işi bitirdi. Bir gün Adil geri cavab verdi. Mənə dedilər ki, mama Adilin işdən neşədə çıxıb. Yəni ki, Adilin yalanını tutmaq istəyirlər. Dedim, bala, deyəsən 7-də. Mən niyə 5 gec gedir, deyir işdən gec çıxmışam. Hə, dedim, orasını bilmirəm. Adilin işi çoxdur. Çoxdur. Bir yandan da Məhəmməddən Həsən. Onların gündə hər iki oyun oynayıram.
Hə, maşallah, görsən. Hə, Məmməzər, bunu əgər şərait yoxsa közdə də eləməyə bilərsiniz. Bunu sobada da eləyə bilərsiniz. Mən indi sizə deyəcəm. Sobanın setkasında çox gözəl alınır. Mən çünki bunu bir dəfə şəhərdə eləmişəm. Sobada. Bu da böyrəkdir. Bizdə maqa böyrək çox sevir. Ona görə ona bugünləri adzeni böyrək almışam ki, böyrək. Görürsünüz Məmməzlər, böyrəyin də cığalası soyulmalıdır. Rahat olur onda bu belə. Soyulur. Və çox rahat olur. Əməlli havada soyuq var imiş, hə, şaxlar? Hə, bir daha istəyirəm. Hə, şaxda var havada. Burada da səhər-səhər duman var idi, hə? Amma Əmircana gəlməyib. Hamı mənim yeməklərimi gözləyir ki, bugün yiyəcəklər. Hə, Çiniş? Müsiflər heyəti, bəli. Bu bayırsaqdır əslində mənim əzizlərim. Amma mən etibar eləməyəcəm bu bayırsaq necə təmizlənir. Mən bir gün sizə istəyirəm ki, bayırsağın necə təmizləndiyini izah eləyim. Amma indi yox. Bunu atıram. Çünki etibar eləmirəm ki, bu necə təmizlənir. Hə, mənim əzizlərim, əsas qatqılarından biri, bax, bu zoğalın qurusudur. Zoğal qurusunu belə-belə doğrayacağım ki, bax, belə içərisində diri-diri qalsın. Gördünüz ki, hazırlayayım, sonra göstərərəm. Əgər zoğal qurusu yoxdursa, bunun içinə vişnə qurusu ola bilər. Amma zoğal qurusu hər yerdə satılır. Quru meyvələr satılan yerdə satılır, marketlərdə satılır. Çox xırdalamağa ehtiyac yoxdur, biraz. Ki, ağızda yiyiləndə bu bilinsin ki, zoğalı. Əzilməz. Onu da əziləcəkdir pişəndə. Yenə də. İçinə quyruq da qatacağım. Sadəcə olaraq quyruğumuz gec gəldiyinə görə. Bunun ən gözəl nöqtəsi, mənim əzizlərim, buna heç kim zoğal və bax, ceviz deyim, qoz deyim, nə deyim. Heç kəs ceviz vurmur, amma mən buna vuracağım. Əslində vururam, çox dadlı olur və onu ağızda hiss eləyirsən, o qədər maraqlı olur ki, bu da ona bir dad verir, turşməcəlik verir. Çox effektiv olur, çox belə dəhşət, bir dənə dadı olur bunun. Bu ona bir effekt verir, bir dəhşət gözəllik verir, bir dad verir və dəhşət də dəhşət. Yenə də deyirəm, mənim əzizlərim, zoğalla vişnəni əvəz eləyə bilərsiniz. Əgər zoğal yoxdursa, vişnə eləyə bilərsiniz. Bunların hamısını mən özümdən icad eləyirəm. Çünki düşünürəm, nə ilə nə yaxşı dada bilər. Və mən düşündüm ki, buna biraz düşməcə. Əslində, ilk olaraq düşündüm ki, buna nə vurum? Nar şərab vurum biraz, ya alça turşusu vurum. Sonra düşündüm ki, yox. Mən buna ən yaxşısı qurumuş ya zoğal, ya da ki, vişnə eləyim. Çünki ağızda o tamı, dadı hiss eləyim. Bəli, hiss eləyim və elə də elədim, elə də elədim və çox gözəl alındı. Və düşündüm ki, bunu sizlərlə niyə də bölüşməyim ki? Hələ mən içli köftə eləyirəm, indidən deyim, hazırlaya bilərsiniz. Çünki mən onu elə hazırlayıram. İçli köftənin içərisində də yenə bu cür zoğal turşusu vururam. Adi turşu olmur, belə lavaş kimi. Onu da doğrayıb vura bilərsiniz. Mən amma bunları daha çox sevirəm. Bir də ki, yenə də cevizi iri-iri onun içərisində qatıram. Çox dadlı olur. Çox. Özdə ki,
Onu hazırlamaq çox asandır. Adil, bəlkə gələn verilişimizdə onu hazırlayaq. Hə, içli köftə çox maraqlıdır, çox yaxşıdır. Hazırlaya bilərik. Yox, mən özüm burada izləyicilərimizin gözünün qabağında eləyəcəm ki, bu bilinsin. Bax. Haradasa bir ovuc haz eləyə bilərsiniz. Və bunu da biraz görsünüz, iri-iri eləyəcəm. Tam xırda-xırda eləmirəm. Biraz eləyib göstərəcəm, çəkərsiniz. Çünki bunlar ağızda hiss olunmalıdır. Hərdən deyirlər ki, uzun elə videonu, hərdən deyirlər qısa elə videonu. Bilmirsən ki, necə eləyəsən, hə, Adil? Amma sizin ən böyük videonuz 2 saat nə qədərdir, həmən videoda yarım milyon baxıb. Aha, həmən məzlər. Mən istəyirəm biraz yarışmadan danışım sizlərə, mənim canlarım. Çox adam elə bilirdi ki, bu yarışma o bir yarışmalar kimi saxtakarlığa yol veriləcək, amma mənim adım olan yerdə heç vaxtı mən kimsə nə aldadaram, nə də saxtakarlığa yol verərəm. Bundan hər zaman əmin olum. Nə deyirəmsə, yəni, inanan inansın, inanmayan inanmasın, amma düzgün danışırıq və düzgün oyun oynayırıq hər zaman. Mənim əzizlərim, mənim canlarım, bu qaliblərimizdən çox razı oldum. Çox sevindim ki, həqiqətən də bu qaliblərimiz qalib gəldilər. Çünki bu qaliblərimizin hər birinin ehtiyacı var idi. Hər birinin ehtiyacı var idi. Hətta komplekt udan xanımın qızı qoşulubmuş. Yəni, telefon udmaq istəyirmiş, telefonun qalibi olmaq istəyirmiş. Amma anası üçün gözəl bir dəst əldə elədi. Amma telefonun qalibi olan ailə həqiqətən də telefona onların ehtiyacı vardı və layiq idilər. Pulun qalibinin isə, yenə də deyirəm, onların, o xanımın da ehtiyacı var idi ki, yəni o ona qismət oldu. Mən bu yarışmaya başlayanda Adilə dedim ki, Adil, mən istəyirəm ki, bu yarışmada bunu türklər demiş, haq edən aparsın. Yəni, həqiqətən də kimin ehtiyacı var, ona qismət olsun. Həm bir bu savabdır, həm də ki, gözəl bir işə addımdır. Mən çox sevinirəm ki, həqiqətən də ehtiyacı olanlara qismət oldu. Can sağlığından istifadə eləsinlər, xeyirli uğurlu olsun, düşərli olsun. Telefon qalibinə deyirəm ki, hər zaman gözəl xəbərlər eşitsin. Gözəl sözlərlə inşallah ki, onun qohum əqrabası, yaxınları, ətrafı, dost tanışları ona hər zaman alo deyərək o gözəl sözləri desin. Dəstə qalib olan isə hər zaman gözəl tədbirlərə, gözəl işlərə qismət olsun, taxsın və ardı gəlsin inşallah Allah qoysa. Bu qalibimizin isə birə can sağlığında problem var imiş. İnşallah Allah qoysa ona xeyirli olar, düşərli olar və can sağlığına tezliklə qovuşar. Amma birə çətindir deyəsən onun can sağlığı ilə məsələlər. İnşallah Allah qoysa bu ilə bağlı da bir fikirlərimiz var ki, xanımın yanına mən özüm getmək istəyirdim. Amma çox təəssüflər olsun ki, gedə bilmədim. Bizdə maqamız, bizim maqamız biraz xəstələndi və mən təcili evə gələsi oldum. Amma 100% bunu əmin olun ki, o xanımın yanına özüm gedəcəm. İnşallah Allah qoysa biz yenə də bir yarışma istəyirik edək. Və mən düşünürəm ki, bu yarışmada da inşallah, inşallah ki, həqiqətən də ehtiyacı olan insanlara qismət olacaq. Hər zaman yarışmalar olsun, amma düzgün olsun, insanların hisslərinlə oynanmasın, insanın qəlblərinə dəyilməsin. Qohum əqraba, dost tanışdan ibarət olmasın. Necə ki, biz tanımırdıq. Hətta 4-cü yer dedik və 4-cü yer Amerikadadır, Los Angeles-dədir. Bilmirəm, Aytəkingil keçirdilər, o pulu keçirmədilər. Nəsə bank hesablarında biraz problem var idi şirkətdə. Dedilər, alınmasa birinci günü mütləq və mütləq keçirəcəyik. Yəqin ki, artıq keçirilibdir. Yenə də deyirəm, mənim canlarım, nə iş görürsünüzsə xeyirli olsun, uğurlu olsun. Əsas odur ki, Allah hər zaman gördüyümüz işlərdə bir imzası olsun, qolu olsun, bir razılığı olsun ki, biz o işləri edə bilək. Baxın bu qədər. Hə, gedək. Gözəl işlərdir, görmək lazımdır.
Timam, istəyirəm ki bunu çəkəsən. Bax, yaxın da gətirə bilərəm. Bu cür biraz dənəli olsun ki hiss olunsun. Burada qalıb biraz onu da eləyəcəm, amma eləməyə də bilərsiniz. Nə qədər çox olsa o qədər yaxşıdır. Bir ovuç qoz, bir ovuç istər vişnə qurusu olsun, istər zoğal qurusu olsun, yetər. Həm əzdirim, indi mənə qabıqlı verdilər. Əslində, bura qabıqsız cəviz daha yaxşı olar, amma belə də pis deyil. Əsas odur var. Əsas odur var. Bizim quyruğumuz buradadır. Quyruq mütləq və mütləq bilirsiniz ki, lazımdır. Quyruğumuzu biraz demişdim, donmuş fason eləsinlər ki, yaxşı əzilmək üçün. Ümumiyyətlə, gərək ət döyüləcəksə, onu biraz soyuducuda saxlayasan, közünü tutsun. Onda yaxşı döyülür. Çox yox, quyruq bu qədər. Gördünüz ki, çox az elədim. Həm əzlər, mən artıq o bir qatqıları bunun içinə qatacam. Demək, qatacam duz. Mən duzu hər zaman belə gözə yarı. Mütləq və mütləq bunun içərisinə bir az sumaq atacam. Sumaqla bağlı yaxşı xatirəm var. Sənin? Nə xatirəsidir elə? Xatirələr. Həm əzlər, mən biraz üşüdüm. Qara biber mütləq və mütləq bura atmaq lazımdır. Mən hamısını gözə yarı eləyirəm, nə mənim əzlərim, görsünüz də əlimlə. Bura ancaq və ancaq qara nanə, başqa heç nə. Qara nanə, mənim əzlərim, gördünüz, bax, qara nanə. Bura petruşka vururlar, amma lazım deyil. Və nə? Qırmızı soğan. Qırmızı soğan və soğan görsünüz, bu cür dorğanlıq. 3 dənə burada qırmızı soğan var. Burada balaca 3 dənə qırmızı soğan var. Gördünüz ki, bu biraz fərqli oldu. Bax, bunların hamısını qarışdırırıq. Mənim əzizlərim, hamısını. Hamısı qarışmalıdır. Bu çox fərqli olur. Çox istəyərdim ki, bundan mütləq və mütləq hazırlayasınız. Mütləq. Amma bunların hamısı içində olsun. Heç biri əksik olmasın. Görürsünüz, bax, cevizlər hamısı üzdədir. Zoğal qurusu üzdədir. Bax, görürsünüz, bunların hamısı bu cür olmalıdır, bol olmalıdır ki, yəni bu hamısının içində olsun. Hə, bunu çox fərqli eləyirəm. Ancaq belə eləyə bilərsiniz, mənim əzizlərim. Kərə yağı. Hə, mənim əzizlərim, görürsünüz ki, bu qədər kərə yağı var və bunun içərisinə əslində, kərə yağı biraz ərinməli idi. Biraz belə də yumşaq olmalı idi. Amma yumşaq deyil. Gəlir, mən bunu özüm dona-dona yumşaldım. Biz də özlər qəstən edirlər ki, hər şeyi özüm eləyir. O nəsibə var, ey nəsibə, ay nəsibə. Hər şey deyir, özün elə. Hər şey. Hə, Aydil, gördün ki, mənim əzizim. Tima, nətər? Tima birinci səfər deyil burada belə, yemək verilişindəsən, hə? Hə, Tima? Bir dəfə olmuşdu, ikinci də. Bir dəfə olmuşdu, yeməyə gəlmişdiniz də, olmuşdun da, yox, çəkibsən. Sahibəmiz oldu, ondan qalmışdın. O, heç, o başqa məsələ. O, ayrı şeydir, o çəkmək. Elə bildim, yeməyə gələndə deyirsən, deyirdim, o... O, bura adiyyatı yoxdur, yeməyə gəlmişdiniz. Emin bu qışı boş gözlədi, yemədi, getdi. Ondan sonra... Hamı bir şey gözləyirdi, hə? Xaş gözləyən, boş gözləyən. Xaş da bizdə çox adam yemir, deyəsən. O dəfə çox əziyyət çəkdim, amma... Birinci dəfə burada yedim xaşıdan.
Güya yedin de indi Tima. Yedin. Yedim vallahi. Ben yedim. İki boş kaldı. Yaxşı. Halal halal hoşun olsun. Sağ ol. Yok hede gündüz Jali yemek pişirə bilir mi? Hə? Ne pişirmişdi dünən qəşək? Dünən makaron. Hə, makaronu qəşək pişirər də. Mən kim pişirmişdi yoxsa? Vay, Jali öldürəcəyiz. Saç darı olacaq. Maga deyir, mama, mən elə arvad alacağım. Səni kim pişirsin? Dedim, abala, onda sən arvad alan döyürsən. Elə şey demə. Sən alarsan, anam pişirər, gələrsən, yersən. Həmə, məzlərim. Bax, bax, bax. Adamın belə çiçi yeməyə gəlir bunu. Ay, dədəm, vay. Mən artıq başlayım. Əlcəklərimi dəyişim. Başlayayım bunların doldurma prosesini. Biraz bunu dinlənməyə qoydum. Bir 15-20 dəqiqə ki. Görsən, hava soyuqdur, heç yağ ərimək bilmir. Əslində əriməsə yaxşıdır. Belə içində əriyəcəkdir. Həm əm canlarım, nə yeməyəcək indi? Qoy əlcəklərimi geyinim. Mən artıq əlcəyə çox öyrəşmişəm. Əlcəklə çox rahat. Bir də hərdən xanımlarımız deyir ki, əlcəklə narahat. Mənim əzizlərim, əlcək tam ələ oturanda, tam oturanda onu hiss eləmək olur. Amma əlcək boş olanda, sürtünəndə belə bilmirsən də hiss eləmirsən. Həm də fikrin qalır ki, əldə əlcək çıxacaq, nəsə belə bir şeylər. Bu quzunun iç piydi, mənim canlarım, əzizlərim. Baxın, iç piydi, yuyub, hazırlanıb. Amma mən bunu indi. Çinariyə maraqlı gəldiyinə görə Çinariyə mənim yanımda durur. Hə, Çinişim. Bunu Çinariyə sobada da eləyə bilərsən. Sobada o dəmir olan hissəsinin üstünə qoyursunuz. Amma altına bir şey qoyun ki, o yağları damacaqdır onun üstünə və çevirə-çevirə onu bu cürdə hazırlaya bilərik. Az olduğuna görə balaca-balaca eləyəcəm, amma eləyəcəm. İç piyi azalıblar. Amma sizə göstərim, yetər. Bu qalın hissələrini mütləq kəsin. Bunlar lazımlı deyil. Mənim əzizlərim. Başlayaq. Görək nə alınır. Çünki iç piyimiz azdır. Ona görə də az alına bilər. Həm mənim əzizlərim. Gördünüz, dartdıq. Başlayırıq bükməyə. Qıraqlarını bastıra-bastıra. Və mən bu artıq yerini çıxartdım. Gördünüz mü? Bu qədər. Yəni, bunu çox nazik eləyirlər, çox böyük eləyirlər. Bunu böyük eləyəcəm bir dənə. Bax, bu çünki böyük alınıb. Yenə də deyirəm, iç piyimiz az olduğuna görə belə yarıdıblar da. Orxan belə alıbdır. Başqa cür almayıb. Yəni, deyim. Əslində, bunu belə eləmək lazımdır. Bax, gördünüz əzizlərim, bax, belə. Bax, belə. Gördünüz, bax, belə. Bax, bu belə olmalıdır. İki dəfə, üçüncü artıq yer çıxmalıdır. Baxın, əslində bu belə olmalıdır. Göstərdim sizə, bax, belə. Belə olmalıdır. Amma balaca da olanda daha neyini yəyək? Bu balacalardan da istifadə eləmək lazımdır. Bəli. Bunu mən el eləyim ki, bundan iki dənə çıxarda bilim. Görürsünüz, mən artıq burada zərgər işi görürəm. Çünki yarıtmayıblar. Qalın tərəfini yenə götürürəm. Səliqəli bir şey çıxardacam ortaya. Hə, ciyərimiz artıq qalarsa nə yəyərik? Onu da deyəcəm nə yəyərik. Baxın, gördünüz? Ah, bu bilirsiniz nə olacaq? Ay, dədəm, vay. Dəhşətli bir şey olacaq. Görürsünüz, qalındır. Qalın hissəsini kəsin. Gördünüz, mən onu bunu bükəndə gördüm. Burada qalınlıq var. Qalın hissəsini kəsdim. Ki, bu necə olsun? Bax, belə yaxşı, yaxşı olsun.
Görürsüz. Öyle çıxardıram da. Zərgər işi görə-görə burada. Ne yiyeyim? Gerek özüm gedim bazara. Ucu da bazardakilerin ham sözümü tanıyır. Hərdən nə bilər mən bazara getmirəm, amma gedirəm. İnşallah onu çəkərim. Ha? İnşallah onu çəkərim. Sağ olsun, Yaşıl Bazarda Emin qardaşımız var. Çox sağ olsun. O bizim əlimizdən tutur, düzdür. Zəng elədikcə göndərir bəzi şeyləri, artıq bilir nələr xoşlayıram. Amma bir də görürsən ki, o şey məcburən özüm gedirəm, mənim əzizlərim. Bilinç kimi, yəni bunu belə bükürsüz. Darta-darta, gördünüz bunu, belə gətirdim ki, bu belə olsun. Pi yarıtmayıblar. İnə saf gətə, öbürləri də calayacağım. Adil, Adil çoka düşdü. Dedi görən nə deyir bu, hə? Nə deyir? Ruham nə deyir? Ruhamdan hər şey çıxar, hə? Nə desən eləyər? Görürsünüz, bu piyləri belə qalın olanda bir balaca bunun üstündən belə götürə bilərsiniz. Həm bükməyə hasanda olsun, həm də çox yağlı olmasın. Bu iç piydi, iç piylə qorxmayın əzizlərim. Bunun heç bir ziyanı yoxdur. Bax, burada bu kərə yağı da buna bir dadı verir. Bir dadı verir. Dəhşət dadı verir də belə. Belə möhtəşəm bir şey olur, mənim əzizlərim. Bunu mütləq və mütləq hazırlayın. Elə günü bu günləri, indi axşamdır da, ucu heç. Sabahları bunu mütləq və mütləq hazırlamağınızı məsləhət görürəm. Mütləq hazırlayın. Və sonra yazın. Görüm necə oldu. Nə tər oldu. İndi mən bunun yemək qaydasında deyəcəm necə, nə ilə yeyirik. Qəşəng. O, yaxşı şeydir. Çıxan bu qədər çıxdı mənim əzlərim. Mən indi bunu əslində istəyərdim ki, elə saxlasınlar. Əgər görsəz ki, bu belə qalıb, sadəcə olaraq bunu qovurmaq lazımdır. Və qıraqda kartoşka qızardıb, onun böyrünə qoyub ləzzətlə yiyə bilərsiniz. Bunu mənim əzlərim, biz setkamıza qoyuruq. Bax, belə. Belə. Onun için biraz dolduracağım. Gördünüz, əlimi aldım. Gördüm, onun içini doldura bilərəm. Bunu belə qoyum və bunun içini biraz doldurum. Gördünüz, bax, bunun içini hiss elədim ki, doldurmaq lazımdır. Çünki bunu biraz az qoymuşam. Məncə biraz çox qoyum ki, bu biraz tutumlu olsun. Közümüz çox bamxodlu olmalıdır. Ki yaxşı bişsin. Közümüz artıq hazırdır. Qardaş. Hə, bəsdir, bəsdir. Getdi. İnşallah. Bu hazır olunca mən bunu götürmək istəyirəm və sizə bir dənə də ciyərdən yeni bir şey hazırlamaq istəyirəm. Tez-tez bununla oynamaq lazımdır ki, mənim əzizlərim, bu içi də bişsin. Görürsünüz ki, bunun altını tam seyrə eləmişik, tam ki, bişsin. Bu tərəfi daha çox bişdi. Qıpqırmızı olmalıdır. Həm əzizlərim, başlayırıq indi nəyə? Bunu əslində yenə də deyirəm. Toyuq içalatından da eləyə bilərsiniz. Bax, bu hinduşka içalatıdır. Gördüz ürək uzun-uzun dorğadım, təbii ki. Amma bax, buraları çıxardacaq. Bu çox gözəl yuyulub, qurudulub. Sağ olsun, Nəsbə bu dəfə yuyub, qurudub. Gördürsən, heç onu deləmir, gəlib özüm eləyirəm. Hə, bunu yaxşı yuyub, qurudub. Sağ olsun. Pilərini amma özüm eləyirəm. Zərər yoxdur. Təmizli işini yenə də özüm eləyirəm. Deyəndə deyir ki, uzun da özünü eləyəcəkdin də. Yəni ki, bunu iki dəfə eləməyin mənası yoxdur. Baxın, hansı ki görürəm içində qan var, verəcəm bunu təzdən təmizləsinlər, mənə versinlər. Bu birində yox idi. Birinin ürəyi təmiz idi, birinin ürəyi yoxdur. Bu insanların ürəyində də belədir. Bu nədir? Bax, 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 bax. Hələ bu harasıdır, hələ bu pişəcək. Bunun altını biraz da seyrəlməyini istəyirəm ki, bu tam seyrəlsin. Təkcə istisi qalsın, bəli. Hə, mən istəyirəm ki, mənim əzizlərim, baxın,
Bunlar hazırlanır. Bunlar əslində verim. Bunlar bir dənə də təmizləsinlər, göndərsinlər. Hə, ürəklər təmizlənincə ciyərlərə başlayıram. Ürək, ciyər. Bay bay bay. Söhbətə baxa. Ürəyim, ciyərim, hə? Ürəyim, ciyərim. Görürsüz, ciyərləri böyük-böyük eləyirəm. Allah hər kəs ciyərli eləsin. Ciyərli olmaq yaxşı şeydir ümumiyyətlə, hə, Adil? Gördün, nədən nələr çıxardırıq. Ciyərsiz adam heç nə deyə, apar tulla. Gör, bu hündüşka necə ciyərlidir də. Allah bunlardan bəzi insanlara da versin. Biraz ürəkli olsunlar, ciyərli olsunlar. Yan yörəsinə kömək eləsinlər. 5 günlük dünyada. O günləri bir dənə söz mənə çox təsir eləyib, Tima. Nicat, Nicada zəng eləyəndə sənə nə deyib? Nə almağa gedirəm? Parça. Hə, 2 metrə parça ağ almağa gedirəm. Yəni, insanlar hər zaman bunu düşünsünlər ki, apardıqları həyatdan heç nədir. Yəni, 2 metrə ağ. Ona görə də hər zaman yaxşılıq eləmək lazımdır. İnsanların əlindən tutmaq lazımdır, mənim əzizlərim. Hər zaman mənə deyirlər ki, bu qabları heyf edirsiniz. Yox, mənim əzizlərim. Bax, bu qab artıq hazırdır. Bunun altını biz paraşok və küllə biraz hazır eləmişik ki, yanmasın, yulanda yaxşı yulsun. Kərə yağı attım bura. İlk olaraq ciyərlərimi qızardacağım. Ciyərlərim. Çox tərkli hazırlayıram. İstəyirəm ki, tam olaraq baxsınlar. Görürsünüz, bunları artıq böyür-böyürə yığmaq lazımdır ki, bu yan hissələr də yaxşı bişsin, mənim əzizlərim. Mən çox xoşlayıram ki, hər şey belə akuratlı olsun, görünüşü də yaxşı olsun. Ona görə bunları biraz iri-iri eləyirəm. Toyuq olanda bütöy-bütöy, iki yerə bölə bilərsiniz, mənim əzizlərim. Hər yeri bişməlidir. Artıq belə də eləyə bilərik, mənim əzizlərim. Görürsünüz, baxın, çeviririk. Çünki bitişiblər bir-birərinə və bunu rahatlı çevirmək, hər tərəf bişsin. Artıq o yeməyimiz hazırdır. Bizim artıq bu hazırdır, mənim əzizlərim. Hə, bu dəhşətli bir şeydir. Bu elə belə də qalsın. Mənim əzizlərim, onun üstü üçün mütləq və mütləq qırmızı soğanla. Hə, mənim əzizlərim, gördünüz ki, bax, bu belə yanmayıb, bu qıpqırmızı qızarıb. Yəni, mən özüm bunu bu qədər qızartdım. Çünki bu piy bişməli və onun içindəkilər çox gözəl şəkildə bişməlidir. Biz bunu götürdük və mən bunu hazırlayıram. Bunu hazırlamaq üçün nə lazımdır? Qırmızı soğan, mənim əzizlərim. Qırmızı soğan. Üstünə cəfəri, mənim əzizlərim. Bu bir stolun yaraşığıdır. Mən hələ 11-ini kəsəcəm ki, içinə baxağım, mənim əzizlərim. Baxın, bunu, amma tək bu yox. Və üstünə sumaq. Üstə birə sumaq əlavə eləyirik soğanın. Qarışdırdıq.
Kim soğanlı istəyirsə soğanla. Soğansız istəyirsə soğansız. Amma buna dad verir. Bu hazır. Adil istəyirsən bunu kəsim içinə baxaq bir dənəsini, hə? Amma təbii ki biz göstərəcəyik. Mənim məzlərim, mən istəyirəm baxın. Ah, baxın. Baxın içi belədir. Çox dadlı, təmlidir. İnandıra bilmirəm. Bunu bu cür bişirmək lazımdır. İçindəki o zoğalı, o cevizi, o istiotun dadı, o möhtəşəm. Gördünüz necə alındı uşaqlar? Mənim əzizlərim, möhtəşəmdir. Həqiqətən möhtəşəmdir mənim canlarım. Hə, mənim canlarım. Ürəyi təmizlədik. Baxın, mən pətənəklərini hər zaman bu cür ayırıram. Və burada ağaran hissəni, bax bu ağ hissəni bir balaca soyuram. Bir balaca. Bura onun da lazımsız yerdir. Mədəni ağrıdır bura. Deyirlər, pətənək yemə daş kimidir. Çünki bunu, bax bu hissəsi, bu hissəsi ağrıdır. Amma o biri hissələrində heç bir şey yoxdur. Təmizləmək lazımdır, gözəl. Yox, qoyma. Lazım onu da deyəcəm. Hazır olduqca mənim əzlərim, bunları yığacam bura. Çünki o birilər qızaracaq. Və sonda göstərəcəm necə edəcək. Görsünüz, mən ona duz vurmadım. Heç nəyə duz vurmuram. Fikir verdiniz? Görsən, Adil, ora bərk, həm də bərk olur. Kəsiləndə də bərk olur. Çünki ən ağır yeri bax buradır. Ora yeyilməməlidir, ümumiyyətlə. Mədədə problem yaradan yer oradır. Həzimdə çətinlik yaradır. Bəli, həzimdə çətinlik yaradır. Bizdə də uşaqlar bunu çox xoşdur, bu pətənəyi. Maqa pətənək dəlisidir. Elə Həsən də. Ona görə çox ehtiyatlı oluram ki, mədələrində ağır olmasın, acı olmasın. Ən ucuzlu şeydir içələr. Bir az kərə yağı əlavə elədim mən məzlərim. Pətəkləri də tökdüm içinə. Əsas məsələ budur. Pətəklər içində və yenə qırmızı soğan. İçalatı hər zaman qırmızı soğandan istifadə edin. Əgər içalat bişirsə, mütləq və mütləq qırmızı soğan. Bu qaydadır. İki böldüm, görürsünüz ki, nazik nazik, belə dorğanır. Ən çox bişən nə olacaq? Pötək. Bu qızaracaq, hələ bunun başına çox işlər gələcək. Gördünüz, soğanlar da getdi. Bir soğan yetər. Bir pomidor.
deyil. Bir pomidor ora kuracağız. Nemesler geldi. Bu yemeğin o kadar güzel dadı tamı var be. Bunun ağzını örteceğim. Biberimi hazırlayayım. Görsen abi ne maraqlı yemekdir. Ha Timur. Ha Timur. Necədir? Timur hələ yaxşı təsirində. Ha? Timur hələ yaxşı təsirində. Ha? Ən sonda olacaqdı, göyərtələrlə bütün əlvalardan sonra. Ona görə hələ hazırlayıb qoyuram bura. Biber xoşlayırsan, Tima? Bəli, bəli. Acı yox ama. Ay, mənim uşaqlarım nəsə acı iş kimi xoşlanır. Hə? Acı ümumiyyətlə yiyə bilmirəm. Hə. Adil də çox acı xoşlanmır, sən də çox acı xoşlanmırsan. Mən xoşlayırdım, əməliyyatda qədər. Heç nəyə çox xoşlamaq olmaz da, ona görə deyiblər ki, sən aşırı dərəcədə xoşlayırsan, ona görə olmaz. Qara reyhan. Kompotu yadına düşdü Adil. Bayramların birində eləyərik. Hə. Mən çox sevirəm bunu. Hə, mənim əzlərim. Duzlu yuram indi, gördünüz. Duzunu indi tökdüm. Qara istiot tökəcəm. Qara istiot tökdüm. Yəni, qara biber tökdüm, toz biber. Və... yaşıl biber. Yaşıl biberimiz biraz ölüncə adil. Ondan sonra da qara nanəmiz, reyhanımızı. Qara nanə yaman deyirəm. Ya Allah xeyirəcə olasın. Reyhanımızı atacağıq üstünə. Biraz duzu, istiotu qarışsın deyin. Gördünüz, bunu sonunda tökdüm. Çünki belə daha dadlı olur. Hələ bu tam deyil. Hələ bu tam deyil adil. Bir balaca bunu hazırlayanda deyəcəm. Hı? Bəzək düzəyi var. Bəzək düzəyi var, bəli. Bəzək düzəksiz olmaz. Bir 5 dəqiqə, 10 dəqiqə bu biber ölüncə olsun. Hə, bu günümüz də belə getdi. Mənim əzizlərim, mənim dəyərlilərim. Kartlarımız da oldu. Çünki uşaqlarımız çəkilişdən artıq bir kamera ilə çəkir, iki kamera ilə çəkmirik. Bu günlərim nəsibə də mənə bura çiçəklər qoyub, bu çürümüş. Əlinə nə gəlib amısın yolum qoyub bura. Bu nədir görən? Ağaçlarımı qırıb qoyub bura. Aa, Nərgiz gülü var bizim həyətdə. Nərgiz gülü görsən, qoyub bura. İndi bəziyib də buranı özü, öz kəfiyyəcə bəziyib. Yaxşı qutardıq bu günləri. Xata baladan uzaq olduq. Görsən bu günləri ciyər axşam elədim. Ciyər gün elədim. Və sumağımızı da tökdüm adil. Bəh, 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 bəh. Yeməyimiz hazır. Çəkirəm hara? Qaba. Oh, elə bunu belə burdan yesən. Mənim əzizlərim, bizim yeməyimiz hazır. Baxın, gördünüz ki, nə gözəl. Bunun qırağına qarnir nə istəsəz qoya bilərsiniz. Görünür yox, superdir. Görünür nədir Adil? Görünür nədir? Nədir? Bu Adil deyir ki, çox super görünür. Görünür nədir? Super. İndi yeyəcəksən, baxacaqsan necə. Hə, mənim canlarım, dəyərlilərim. Bax, bu da son. Heç bir zaman son olmasın. Hər bir işin gəlişi olsun. Canlarım mənim.
Hər birinizin ruzisi bol olsun, canınız sağ olsun. Əsas odur ki, can sağlığıdır və evə ruzi gətirən insanın hər zaman yolları açıq və canı sağ olsun ki, ruziniz bol olanda sağlam ruhda olsun, sağlam olsun, gözəl şəkildə ruzisini evə çatdırsın və xanımı bax belə gözəl hazırlasın, süfrəyə versin. Mənim canlarım, mənim əzizlərim, mənim üçün çox dəyərlisiz, çox əzizsiz. Gözəl şəhərlər üçün çox təşəkkür edirəm, çox minnətdaram. Həqiqətən də mən çox şadam ki, bizim Azərbaycan qadınları bu qədər evdardırlar, insanpərvərdirlər. Bu, insan üçün çox önəmlidir və mən də sizlərə çox böyük dəyər verirəm. Öpürəm sizləri. Nə deyə bilərəm? Hələlik.